Daxili İşlər Nazirliyinin Baş Cinayət Axtarış İdarəsi Abşeron Rayon Polis Şöbəsi və Qobu Polis Bölməsi əməkdaşları oğurluq törətməkdə şübhəli bilinən şəxsləri saxlayıb. Keçirilən əməliyyat axtarış tədbiri nəticəsində 46 yaşlı Bakı şəhər sakini, əvvəllər məhkum olunmuş Zaur adı Gözəlovun Qobu qəsəbəsi ərazisindən telefon kabellərini kəsərək 34 yaşlı tanışı Pənah Fərzəliyevə satdığı məlum olub. Bir dəfə Qobuda işləyən Mamed orada kabel görmüşəm, gəlmişəm sentyabr ayında. Kesmişəm, aparmışam. Onun üstündən bir müddət keçən olsa bir dəfə də gəlmişəm həmin ərazidən. Gən kesib aparmışam, satmışam. Pənah Fərzəliyev isə ifadəsində metal qəbulu məntəqəsində işlədiyini, boş vaxtlarında taksi fəaliyyəti ilə məşğul olduğunu və Zaurdan aldığı kabellərin oğurluq olduğunu bilmədiyini deyib. Əvvəlcədən tanıdığım Zaur adlı şəxs mənim taksi avatlıq elədiyim yerdə yaxınlaşdı mənə ki, Qobu qəsəbəsində gedə bilərik və gəldik, gözlədim orada bir 20 dəqiqə. Ondan sonra gəldi, otduq maşına, Zavru apardım həmən yaşadığı ünvana. Faktla bağlı Abşeron Polis İdarəsinin İstintak Şöbəsində araşdırma aparılır.